Samir. Yanım zingir var ne harra mı? Yemeğimi hazır olana kim? Kırmızı da bir şey mi öyle? Öyle bir şey, her şey için öyle. Yumurta gelme öyle. Yani onu onu. Gözümü halleder. Sıkıyı bir iyi, resepti kesmiş ha. Öyle bir resepti çadı yok. Kes. Bu fason şeydi ama etten. Sen çok istiyorsan, ben sen çok istiyorum. Gel. Haydi ya. Sen tüm mutlası kek ya. Şurada kalp. Eta. Na ruskim, не знаю, как называться, на азербайджанском это кек ya. Yardımcı yapmıştım ben poliste. Arabacanın gelen kimi size gelmek istiyorum. Turist kimi sizin bu yaşayış hayatını, Azerbaycan yaşayış hayatını çekmek istiyorum. Gelsem zazı bir üzgünümle buyurun. Gözünüzü olsun. Ne vakit gelecek bilmiyorum ama. Gözünüzü bu vakit gelebiliriz. Röya! Salam dostlar, hoş gördük hər birinizi. Bugün admiral tortu hazırlayırıq. Admiral tortunu hazırlamaq üçün 5 stəkan un, 4 stəkan da eləyə bilərsiniz. Biraz mən böyük eləyəcəm, ona görə 4 stəkan, 5 stəkan unu biraz artıq eləyirəm. Beş stəkan un, 330 qram yağ. Bunu artıq etdiyim üçün yağı da biraz artırıram. 4 stəkan olanda 300 qram olur. Yumşaq yağ olmalıdır. Yumşaq yağ olanda istiyorkadan keçirmək de lazım olmur. Ağını sarısından ayrılır. 5 ədəd yumurtadır. Ramil, simaları üstünə qoyduk çayını. Apardığı qədər simetan gedir, təxminən 200 qram. Biraz tökürəm. 2 qaşıq. Bəs etməsə yenə əlavə edəcəm. 1 çay qaşığı çayni soda.
arkadaşlar 3 dolu börek kaşığı smetan töktüm. Bir saat soyucu da saklayırıq. Üç stekan qoz ləpəsi doğruyuruq. Yumurtanın ağını bize çağırır. İki yumurta ağı da əlavə etdim mən. Dekor üçün bəzəklər hazırlayacağım. Baxın dostlar, qabdan düşmür. Yoxdur, gedirik. Bezi çekirik, sonra da qoz ləpəsi. Thank you.
İki denesi. Burada teşrif yazdım. Burada indirim yazdım. Ara indirim yazdım. Burada ne yazılıftı? Burada ne yazılıftı? Ara, bura mı? Bura ara. Gel tez. Tez gel şekerim. Biliyorum. Gel su yoktu gel tez. Kaç. Sumkanım abi. Sumkanım bir görün mü? Az su yoktu. Tez benim tez. Ete dokundu parmağım şu. Yardımdan sığıp. Ne ders keçdiniz bugün? Apardın mı şeyi? Müəllim beğendin mi? Ne? O düzelttiğin şeyi. Aparmamışım demirəm. Niye? Yardımdan çıxıb evde qal. Bir hə, onlar da yaddan çıxıb evde mi? Ve bugün ne keçdiniz? Bugün eve gedek deyişim. Hə, yaxşı gedek. Mən nə bilim nə hərfidir o? Tanımsan? Yox. Sen de gör ne harfin? Sen ki? Bu. Bu keçdiniz büyüğüm? Yok. Ne keçdiniz? Rı deyirin cı. Cı keçdiniz büyüğüm? Cı yok hatta cı. Ha cı keçdiniz. Küləkli olduğu üçün içəridə çəkilişi edirik.
Kaket hazırlayıram. Kaketin hazırlanması üçün yarım kilogram ətdi. 2 orta boy soğandı. 1 ədəd böyük kartoşkadı. Hamısını maşından keçiririk. Soğanın suyu sıxılır. Kartoşkanın suyu biraz sıxılır. Fikrimizde başka bir yemeğiydi. Ama buradan külək çok bərkəsdiyindən məcbur olduq menunu dəyişdik. İnşallah ki küləklər biraz azalsın. Bu çəkilişimiz çöldə olmalıdır çünkü. Kartoşkanın soğanı karıştırırız. Sarımsa, burada doğruyoruz. Çok tatlı olur soğan. Sarımsakla. Tuz olur. Karasyon. Kaşık un vururuz. Dostlar, un vuranda çok güzel olur. Yani una batırıp kızartmak lazım olmur. Ne yağ yanmır, ne tüstülenmir. Yağı necə sapsarı koyursunuz, elə də götürürsünüz. Bir adet yumurta. Başlayıp yoğurma. Ayrı su ile tərimizi batırırız. Dostlar, bugün qonaqlarımız var. Gəlirlər. Hələ sütün ortaya yemək hazırladıq. Bugün yetim qonaq gəlib bizə. Xoş gəlib. Tanıyırsınız da, yəqin ki, dostlar. Həmin şəkildir. Yani çekin çekirsin abi. Yine bak çek. Ağzı. Dostlar böyle içerisine un vuranda, üst üzerine un vurmayanda hem tüstülenir, hem yağın rengi görsünüz yaxşı kalır, hem de adamın elleri bulaşmır, temiz olur. Dostlar, baxın, kotlet qurtardı, amma yağ sapsarı öz yerində qaldı, rəngi. Biraz da gözünə
tereyağı katıram. Thank you.
Sütü mü? Sütü yönelik yazdı. Hı, değil mi? Benim o vaxt rehmetli yazıp şeyle pişirildi. O zaman doğruyor da yok, sütün içine doğruyor. Burada. Nerede de evetin dostlar, tortumuzun kremini hazırlayırız. Krem için 310 gram yağdı, katlaştırmış sütü, kaynatılmış, katlaştırmış. Az az dökürüyü karıştırırız. Dostlar, baxın, krem belə çürüyərsə də əgər, bu formada bu hamının başına gəlir. Mənə yazırlar ki, krem çürüyür, çürüyəndə nə edir? Dostlar, ən asan üsulu bir qaba isti su tökürük. Krem olan qabımızı yerləşdirir yumun içərisinə. Şüşə qab, ve başlayırıq onun içerisinde karıştırmada. İndi dikkatle bakın dostlar, 2 dakika krem hazır olacak. Dostlar gördünüz, 2 dakika krem sığallandı. Gram töktüm, bir dəki yarısını. Qaymaq krem hazırlayıram. Təxminən 2 stəkan qaymaq töktüm. Kaynadılmış sütten olan kremimiz çektikten sonra kaynaklı kremi çekir üzerine biraz. Axırıncını ters çeviririk.
Sen hamdan böğürsün. Bestin mi? Bestin bu sağ. Aşsa. Apari. Ulu gidin ağla. Boş kalmadı. Değerli izleyiciler, bütün pişirdiğimiz her bir şeyi ben Azerbaycan'ın yani belediyede pişirdiğimiz yemekleri, tabları diğer izleyicilerimize çatdırmak için bir tane Rus dilini bildiğimə görə Rus dilində izah edirəm. Rus dilində yaxşı bilmirəm, belə deyək, lüğətdən öyrənmişəm. Ona görə də bəzi izleyiciler deyirlər ki, lazım deyil üstündə danışmaq. Ama buna göre danışırıq. Öz dilimizde izah edirik, sonra da Rus dilinde deyirik. Здравствуйте, дорогие наши подписчики, дорогие наши зрители. Я на каждом видео, в конце видео, хочу вам объяснить рецепт. И выясняем, что вот что произошло на этом видео. На этом видео мы сделали котлеты. Как обычно, все как это делает, рецепт все видно, мы все субтитры написали. Она по просьбе наших подписчиков сделала торт «Адмирал». Здесь другой «Адмирал», там «Адмирал» как родом мужчина, но здесь цветы. Это «Адмирал К», так скажем, «Адмирал К». На самом деле... Коржи, когда приготовил, коржи надо смазывать кремом, и торт должен постоять где-то сутки или, не знаю, там 6 часов, чтобы пропитало коржи, крем пропитало, чтобы стало мягче. Это у нас канал кулинарные рецепты, мы должны вам показать результат. Она как смазала крем, потом отрезала. И мы показываем, что вот прикашат наш видеоролик. Если вам понравится, ставьте лайки, подпишитесь на наш канал, поддержите молодые семьи. Мы хотим, чтобы вот люди посмотрели, как молодая семья в Азербайджане живет, работает, готовит рецепты, делится с друзьями. Всем спасибо за просмотр, приятного аппетита. Бон аппетит. Я хочу на русском языке еще сказать, как сколько ингредиентов идет на этом торт «Адмирал». Сейчас она скажет, я буду переводить. Bu tortu hazırlanması için 330 грамм. Для приготовления этого торта 300 грамм сливочное масло. 5 стакан ун. 5 стаканов муки. Умазь это смешиваем все с маслом вместо муки. 4 жилка яйцо. 1 чайная ложка сода. Сода это пищевая сода. Как у нас будет... Как будет тесто готов, столько же идет сметан. Это надо посмотреть. 5 коржов у нас получается. Крем 2 крема. 5 adet kün olur. Yumurtan 5 4 yumurtanın ağını 2 stekan şekerle biz eğilirik. 5 tane şeyde korj olur. Aha, 5 tane kün olur. 5 tane künden pişerden sonra bir tanesine bir korj çıkıyor.
5 каржу у нас получается и делаем безе, да? 4 яйца, белки 4 яйца и 2 стакана песок, сахар, делаем безе. 3 стакана козлакасын доуруйору. 3 стакана ореха измельчиваем на мелкие куски. Her baya безе чекери. На каждый корж смазываем безе. Сверху высыпаем это орех и сверху опять... По отдельности один корж смазывали это безе, сверху высыпали орех, спешиваем туда, там, на печке. Сколько градусов? Градус на годар? Где-то 180-200 градусов. Кайнатамыз молоко и 300 грамм яблок. С сгжёнкой делаем крем. Иногда чей? 300 грамм яблок, 1 сгжёнка, 2 яйца. 300 грамм сливочное масло и 1,5 банки варёное сгжённое молоко. Битекен, üzeri için, декор için, араларына yeniden çökmek için kaymaklı krem. А, для начинки отдельно делаем крем. Каймак это крем тоже. Ну, крем это, каймак это, знаете, как скажем, специально вот сливки, со сливками делаем. Сливками делаем. От сливки делаем крем, отдельный крем для смазки между коржами. Надо кожу устюна яхо. А сначала на корж смазываем вареный крем. Сверху смазываем крем, который сделан из сливки, и сверху то, что вот другой крем. Ну, первый раз это, второй раз это, сверху ложим кожу и последовательно продолжаем и украшаем я декор, сам придумать. Она придумала такой декор, там цветы, сверху искусственные это, не знаю, ромашки. Ну, короче, когда объяснил, я не русскоязычный, я учился на словаре. Всем спасибо, за просмотр. Очень.